Azərbaycan Dövlət Pedagoji Universitetində Heydər Əliyev və Azərbaycanda intellektual potensialın inkişaf dinamikası Respublika Elmi Konferansı keçirilib. Bildirilib ki, bəşər tarixində nadir insanlar var ki, onların həyat və fəaliyyətləri bütün millətin, xalqın, dövlətin taleyini həll etmiş olur. Onlardan biri də ümummilli lider Heydər Əliyevdir. Qədir bilən xalqımız dahi şəxsiyyətin ölkəmizin inkişaf və tərəqqisi üçün gördüyü işləri yüksək qiymətləndirir və buna görə də Ulu Öndərin 95 illik yubileyi Azərbaycanın hər yerində ümumxalq bayramı kimi qəbul olunur. Sonra konferansın bölmə iclasında maraqlı məruzə və müzakirələr dinlənilib.